Gəncədə təmizlik idarəsinin işçisini avtomobil vurub. Hadisə şəhərin Nizami Gəncəvə prospektində qeydə alınıb. Şəhər sakini, təmizlik idarəsinin işçisi 1952-ci il təvəllüdlü Şərifova Gülçöhrə yolu süpürən zaman avtomobil onu vurub. Müxtəlif bədən xəsarətləri alan qadın dərhal xəstəxanaya çatdırılıb. Faktla bağlı hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən araşdırma aparılır. Qeyd edək ki, o, artıq avtomobil qəzasında dünyasını dəyişən sadəcə 15-ci süpürgəçi qadındır. Son günlərdə bu hadisələr cəmiyyət tərəfindən sərt şəkildə qınanmaqla qarşılanır. Gəncə hadisələri ilə bağlı həbs edilən daha 6 nəfərin cinayət işi üzrə ibtidai istintaq yekunlaşıb. Bir neçə maddə ilə ittiham edilən Elman Məmmədov, Elvin Nəzərov, Elvin Allahverdiyev, Neymət Heydərli, Renat Məmmədov və Vüqar Xudiyevin barələrində toplanan cinayət işinin materialları baxılması üçün Gəncə Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Cinayət işi hakim Faiq Mahmudovun icraatına verilib. Məhkəmənin hazırlıq iclasının vaxtı hələliyə açıqlanmayıb. Cinayət işində 17 zərər çəkmiş var. Yanvarın 1-də həbsdə olan bloger Mehman Hüseynovun atası Rafiq Hüseynov oğlu ilə görüşə buraxılmayıb. Bu barədə Rafiq Hüseynovun özü mətbuata açıqlamasında deyib. Bayaq Kürdəxanın təcridxanasının qarşısındaydım. Məni oğlumla görüşə buraxmadılar. Dedilər, Mehman təcridxanaya 3 gündür gətirilib. Karantin keçəndən sonra görüş veriləcək. Dünən Mehman evə zəng etmişdi. İsti paltarlar və digər əşyalar gətirməyimi xahiş etdi. Oğlumla görüşə buraxmasalar da gətirdiyim paltarları və digər əşyaları qəbul etdilər deyə ata qeyd edib. O, blogerin səhəti ilə bağlı məlumatsız olduğunu deyib. Təcridxana əməkdaşlarından oğlumun səhətinin necə olması ilə bağlı soruşdum. Mənə hər hansı məlumat vermədilər. Amma dünən Mehman evə zəng edəndə səhətinin ağır olduğunu dedi. O, səhətinin ağırlaşdığı üçün iynə ilə bədəninə dərman yeridildiyini bildirdi. Ondan su içməsini təkrar-təkrar xahiş etdim, deyə Rafiq Hüseynov bildirib. Sosial şəbəkələrdə Bakıda yeni il axşamının müharibə abuhavasında və səs küylü, barıt qoxulu olması Bakı sakinləri tərəfindən sərt tənqidlərə məruz qalıb. Kanal 13 həmin gündən görüntüləri sizə təqdim edir. Qolum köydü, and olsun Allaha, qolum köydü. Heyvanın bana, heyvan. Düz adamın ayağının altına attılar. Biz malın önündəyik, malda, hə? Bir dəfə bir həmləyik. Bir dəqiqə atlayacaq indi. Birini də attılar. Ayağınıza dəydi. Usla! Ay usla! Ayağına dəydi. Sahtı deyinəm adam da ayağına dəydi. Yapıyorum. Var o zaman. El ele kalktı. Yapıştırın.